Paytaxtda şəhid ailəsinə qarşı dələduzluq edilib. Şəhid Rüstəm Rüstəmovun anası Reyhan Rüstəmova deyir ki, tək böyütdüyü iki oğlundan biri şəhid olduğundan ailənin yükü digər oğlu Rüstəmin üzərində qalıb. Bir neçə il əvvəl iş axtaran Rüstəmi isə aldadaraq adına bir neçə şirkət açıblar. 44 günlük vətən müharibəsində Rüşən şəhid olub. Prezidentin göstərişi ilə Rüşən 4 dənə medal alıb. Laçın yolunda şəhid olub. Mənim indi bir dənə xəstə oğlum qalıb. Ürəkdən anadan gəlmə, parok, hepatit, neçə cür xəstəliyi var, iki körpə uşağı var. Biz xəbər tutmuşuq ki, Rüstəmin adına şirkət açılıb, küllü miqdarda pul yığılıb. Şəhid anasının sözlərinə görə problemlə əlaqədar aidiyyət orqanlara müraciət edib, lakin dələduzluq edən şəxsin axtarışları davam edən ərəfədə oğlunu məhkəməyə dəvət ediblər. Bir-iki gün bundan qabaq bizi məhkəməyə çağırıblar. Məhkəməyə çağırıblar, xəbər veriblər Rüstəmə ki, sənə şəhərdən çıxmağa stop qoyublar. Rüstəm demişəm, niyə? Deyib ki, bəs 35 min vön var, adında vergi yığılıb sənin adına. Heç bir xəbərimiz olmadan. Heç Rüstəm öz balalarına baxa bilmir. Rüstəm öz 320 manat maaş alır. Heç özünə çatdıra bilmir Rüstəm. Rüstəm haradan versin 35 min manatı? Reyhan Rüstəmova bildirib ki, problemlə əlaqədar Baş Prokurorluğa müraciət edib, hazırda araşdırma aparılır. Kənan Qafar, Nuranə Sultanova, Xəzər Xəbər.